Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir rezinkanı, toxunuşunu istəyirəm göstərim. Bunu papaq toxuyacağım. Bir tərəfini toxumuşam. İndi bunu biraz uzatacağım. İki tərəf bu bir tərəfidir. Bir bu qədər də toxuyacağım ki, ikinci tərəfi olsun. Belə bir millə toxumuşam. Bu da ki 210 metrəlik sapdır. Favorinindir. 210 metrəlik sapdır. Həmin qalınlıqda bir sapını istəyirəm göstərim. Əvvəlcə bir 10-15 ilmə yığaq milin üstünə. Bu formada götürürüm. Göstərmişdim götürməyi də. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 da bəs eləyər. Kim istəsə enini götürə bilər. Çox 15, 20. Mən ona 20 götürmüşəm. Bu da 10 götürdüm. İndi bunun üçün bu tərəfə təzədən qaydırıq boyuna. Yəni bu dibindəkindən yox, bu birisindən götürüb belə toxuyuram. Hamısını belə qısa ilmələrlə, sıx ilmələrlə toxuyuram. Bütün ilmələrdən də götürürəm. İstəsəz papağa, jaketə, jiletə, onların da rezinka hissəsini onunla toxuya bilərsiniz. Belə rezinkanla toxuya bilərsiniz. Bu da çox qəşəng rezinkadır. Mən onu papaq üçün götürmüşəm. Ona görə biraz enini götürdüm. Kim necə istəsələ görə. Bunu indi 10 ilmə götürmüşəm. Axıra kimi belə toxudum. Bütün ilmələrdən keçirdim. Buradan da keçirdirəm axırıncı. Sonra bir ilməni belə bir dəfə götürürəm. Çevirirəm bu tərəfini. Bunu lap dibindən götürmürəm. Bu birisindən. O tərəfdən. Bu ilmələr belə görünür. Hörük kimi. Bu ilmənin o birisi tərəfindən. Barmağım o tərəfinə, o birisi barmağım tərəfdən götürürəm. Yenə də adi sıx ilmələrlə toxuyuram. O birisi tərəfdən götürüb formada ilmənin bu tərəfindən belə götürürük yenə yanındakından. Yani yanındaki ilmeleri hamsından götürür bir. Ancak o birisi tarafından, bir tarafından. Özüve tarafından yok, o birisi tarafından. Götürür belə. Bunu da götürdüm. Bu indi axırıncı ilməm. Buradan götürürəm. Axırıncını. Sonra buradan, bu ilmənin bu tərəfindən bunu götürürəm buradan. İlmə sıxdı deyə biraz çətin alınır. Belə buradan keçirtirəm. Sonra bir ilmə yenə belə artırıb çevirirəm bu tərəfi. Bu tərəfi yenə də. Bu lap dibindən eləmirəm. Bu birisindən. Keçidirib bu yüzden. Yine de ilmenin o birisi tarafından. Yani sade toxunuşdu. Ancak ilmeleri götürmək var. Yani indi o taraftan götürürsen yani bela rezinka formasında alınır. Buradan götürəndə həmin alınmır. Bu bir tərəfindən. Bu hissədən götürdüm.
götürdüm axırıncını. Axırıncını toxunmuram da götürüb bobisini içindən keçirdirəm. Yenə buradan dibindən eləmirəm. Dibindən olanda ilmələr artır. Ona görə bu tərəfdən. İlmənin bu tərəfindən. Biraz toxuyandan sonra o öz rezinka formasını göstərir. Buradan. İlmenin o tarafından. Axıra kadar da eyni toxunur. 200'den de eyni toxunur. 200'de de eyni naxışı alınır. Bunu toxumuram. Elə bunun içinden çıxardım. Sonra da buradan çıxardım. Sonra bir ilmə götürüb təzədən çevirirəm bu tarafa. Dibindən yox, bu birisindən götürürəm. Kənarları düz alınsın deyə bu tərəfləri. Sonra yenə də eyni qaydanan axıra kimi toxuyuruq. Bu 10 ilmə olduğu üçün biraz qısa alınır. Mən o birisini 20 götürmüşəm. İstəsəz siz de 20 də götürə bilərsiniz. 10 da 15 də. Həmin naxış alınır. Belə formada. Bu tərəfi bir də toxuyum. Naxış yaxşı görünsün. Papağa, jaketə, jiletə, nəyə istəsəz bu rezinkanı Bu rezinka hissəsini toxuya bilərsiniz. Yaxa hissəsinə də eləyə bilərsiniz. Bunu düymə yerinə zadına. Belə bu formada da az götürürsünüz. 8-10 ilmə götürürsə orada da pis görünmür. Axırıncını da toxudum. Bu birisini buradan götürürəm. Buradan çıxardıb bunun içindən də çıxardıram belə. Sonra birini toxuyuram bu formada. Belə alınır. Bu indi kiçik formasıdır. Formada. Bu 20 ilmə götürmüşəm. Bunu. Bu biraz sıx sıx toxumuşam bunu. Bu biraz yumşaqdır. Sap yumşaqdır özü. Bu formada. Sağ olun. Gələn videomda görüşənə qədər.